Göygöl rayonunda xəsarət və ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Gəncə Daşkəsən avtomobil yolunun Göygöl rayonu ərazisinin keçən hissəsində Yeni Qızılca kəndində qeydə alınıb. Belə ki, Ford markalı yük maşını yol kənarında dayanmış Zil markalı yük maşınına çırpılıb. Qəza nəticəsində 1984-cü il təvəllüdlü Orucova Aidə Telman qızı dünyasını dəyişib. 1986-cı il təvəllüdlü Həsənova Südabə Lətif qızı və 2013-cü il təvəllüdlü Orucova Fatimə Natiq qızı xəsarət alaraq Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Hazırda onların vəziyyətinin orta ağır olduğu qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.